İstanbul'da Teknofest, Aerokosmik ve Teknoloji Festivali devam edir. İndi biz İstanbul'a bağlanırıq. Xüsusi müxbirimiz Nemət Əkbərli festivaldan son məlumatları çatdıracaq. Nemət, salam. Festivaldan son xəbərləri sizdən öyrənək. Buyurun. Salam, hər vaxtınız xeyir. Sizi və tamaşaçılarımızı artıq 4-cü günü devam edən Teknologiya, Aviasiya və Kosmik Sənaye Festivalı Teknofest 2023'dən salamlayıram. Bugün də səhər saatlarından Türkiyənin müdafiə sənayesinin inqilabı istehsalat nümunələri olan Bayraktar TB2, Gökbəy, KAP-332 hərbi təyinatlı aviasiya məhsulları, möhtəşəm hava şovları nümayiş etdirdi. Bildiyiniz kimi son illərdə Türkiyənin həm də kosmik araşdırmalar mövzusunda geniş miqyaslı fəaliyyətləri bütün dünyanın diqqətini cəlb edir. Məhz bu fəaliyyətləri genişləndirmək və gələcək nəsillərdə kosmik sahəyə marağı artırmaq məqsədi ilə Teknofest 2023'də bir neçə pavilyonda xüsusi kosmos simulyasiyası yaradıbdı. Həmin pavilyonların qarşısında yüzlərlə gənc və azyaşlı uşaqlar öz valideynləri və müəllimləri ilə bərabər 10 metrələrlə uzanan sıra yaradıb. Bu da Qardaş Türkiyə gəncliyinin gələcəkdə kosmik sənaye sahəsində hansı böyük nailiyyətlər əldə edəcəyi barədə bizdə ətraflı təsəvvür yaradır. Bugün səhər də daha bir sevindirici xəbər gəldi. Belə ki, bu il Teknofest daxilində Bursa Havalimanı keçirilən beynəlxalq insansız hava aracı yarışmasında komandamız Mübariz adlı silahlı pilotsuz uçuş apartımızla birincilik əldə etdi. Bu da Azərbaycan komandasının Teknofestdə növbəti uğurudur. Çatacaqlarımız bu qədər, söz təkrar sizdədir. Çox sağ olun, Nemət. Ətraflı məlumat üçün təşəkkürlər.